Hər vaxtınız xeyir dəyərli izləyicilər. Bu videomuzda 6-cı sinif şagirdləri üçün böyük summativ qiymətləndirmə 1-in izahlarını paylaşacağım. A variantı sualların izahları bu videoda, bundan sonrakında isə B variantı sualların izahları olacaq. Videoya keçmədən əvvəl kanala abunə olaraq həftə ərzində paylaşılan bu videolardan faydalana bilərsiniz. Keçək vaxt itirmədən böyük summativ qiymətləndirmənin izahına. Çoban və qoyun sürüsü. Başı dumanlı çənli kəpəzin qoyununu adamlar həmişə aran elindən yaylağa çıxarmışlar. Bir gün bu dağlara bir çoban da qonaq gəlir. O öz sürüsünü kəpəzin ətəyində otarır. Buz kimi bulaq suyundan həm özü içir, həm də qoyunlarını suvarırmış. Bir gün bu dağların daimi qonağı olan duman, çən gəlib meşələri bürüyür. Nabələd çoban meşədə qalır. O havanın açılmasını gözləyir. Çox keçmir ki, hava açılır. Gözəl bir gün çıxır. Çoban baxıb görür ki, Kəpəz dağının çınqıllı bir qoluna gəlib çatıb. Hava getdikcə isinir. Çobansa bu çınqıllıqdan çıxıb getməyə bir yol tapmır. Çoban bərk susayır. Baxıb görür ki, qoyunlar da susuzdur. O dərin fikrə gedir. Gəzir, dolanır. Buradan çıxıb getməyə nə bir yol tapır, nə də bir bulaq ki, qoyunlarını suvarsın. Çarəsiz qalan çoban üzünü Kəpəz dağına tutub deyir: "Ey Kəpəz, əgər səndə elə bir qüdrət varsa, qoy buradan bir bulaq çıxsın ki, həm qoyunları suvarım, həm də özüm su içim. Onda sənin yolunda bir ağ və bir də qara qoç qurban kəsərəm." Çox keçmir ki, çınqılların arasında bir bulaq qaynayıb çıxır. Ancaq çoban andına əməl etmir, o kəpəzi aldatdığına sevinərək gülür. Bunu görən kəpəz hirslənir, çobanı sürüsü ilə birlikdə həmin bulağın başında daşa döndərir. Elə o vaxtdan da kəpəzin ətəyində çınqılların arasından şırıl-şırıl bir bulaq axır, bulağın başında isə əlində çomağı olan bir çoban və onun sürüsü daş olub qalıb. Dağlara ova çıxan ovçular uzaqdan baxanda elə bilirlər ki, bu çoban yox, bir sürü daşdır. Birinci sual. Çoban həm qoyunlarını suvarır, həm də özü doyunca su içir. Cümləsinin mətnin hansı abzasını artırmaqla onu genişləndirmək olar? Su çıxandan sonra. Burada deyir ki, baxın, buranı təmizləyirəm. Ey kəpəz, əgər səndə bir qüdrət varsa su çıxar. Çox keçmir ki, çınqılların arasından bir bulaq qaynayıb çıxır. Və onun davamınca yazmaq olar ki, çoban da, qoyunlar da doyunca su içir. Bu neçənci abzasdır? 1, 2, 3-cü abzas. Deməli, 3-cü abzasa yazmaq olar. Hansı hallar sözün mətnin ideyasına uyğundur? Başı daşa dəyməyincə ağlı başına gəlməz. Varlığa tələsən yoxsulluğa tez düşər. Uyğun deyil. Qaydanı pozan peşman olar. Yemə namərd çörəyini axırda başına vurar. Hər kəs nə eləsə özünə elər. Bəli, burada çoban özü özünə eləyir. Verdiyi sözün arxasında dayanmır və hər kəs nə eləsə özünə eləyər. Cavab olacaq Y variantı. Birinci cümlədəki məcazi mənalı sözlərdir. Birinci cümlə, gəlin birinci cümləyə baxaq. Deməli, başı dumanlı çənli kəpəzin başı, baş burada məcazdır. Qoynuna adamlar həmişə, baxın, kəpəzin qoynu da burada məcazdır. Elə başla qoyunu götürmək olar, cavab Y variantı. Ey kəpəz, əgər səndə elə bir qüdrət varsa, qoy buradan bir bulaq çıxsın. Həm qoyunları suvarım, həm də özüm su içim. Cümləsinin nəticəsi hansı variantda verilib? Nəticəsi mətnə görə tapaq. Deyir ki, baxın, ey kəpəz, əgər səndə bir qüdrət varsa, qoy buradan bir bulaq çıxsın. Onda sənin yolunda bir ağ, bir də qara qoç qurban kəsərəm. Hələ də vəd eləyir, yəni bu nəticə deyil. Çox keçmir ki, çınqılların arasından bulaq qaynayıb çıxır. Bax, nəticə budur. Çox keçmir ki, bir gün bu dağlara bir çoban qonaq gəlir. Onda sənin yolunda bir ağ, bir qara qoç qurban kəsərəm. Çoban həm qoyunları suvarır, həm də özü doyunca su içir. Çox keçmir ki, çınqılların arasından bir bulaq qaynayıb çıxır. Bəli, cavab D variantı. Bəs burada niyə C-ni götürə bilmirik? Çoban həm qoyunları suvarır, həm də özü doyunca su içir. Çünki mətndə bu cümlə birə-bir verilməyib. Biz özümüz bu nəticəyə gəlirik, özümüz bunu artıra bilirik. Amma mətndə belə bir cümlə yoxdur. Mətndə necə ifadə olunub? Çox keçmir ki, çınqılların arasından bir bulaq qaynayıb çıxır. Bizim nəticəmiz mətndə verilən ifadə olmalıdır. 5-ci sual. 2-ci abzasda işlənmiş əks mənalı sözləri müəyyənləşdirib yazın. Deməli, 2-ci abzas. Ey kəpəz, əgər səndə elə bir qüdrət varsa, qoy buradan bir bulaq çıxsın. Həm qoyunlara suvarım, həm də özüm su içim. Onda sənin yolunda bir ağ, bir də qara qoç qurban kəsərəm. Deməli, ağ və qara. 6-cı sual. Mətni hissələrə bölün və hər hissəyə ayrı ad verin. Mətni 3 hissəyə bölə bilərik biz.
Birinci hissəmiz giriş, ikinci hissəmiz əsas, üçüncü hissəmiz nəticə hissəsidir. Giriş hissədə deyir ki, bir çoban gəlir və çoban havanın dumanlı olmasından sonra neynir? Meşədə azır və çıngıllı bir yerə çıxır, susuyur və susuzluqdan çarəsiz qalır. Ona görə də elə birinci hissəyə, giriş hissəyə biz yaza bilərik ki, çobanın çarəsizliyi. Əsas hissədə nə baş verir bəs? Əsas hissədə çox keçmir ki, çıngılların arasından bulaq çıxır, amma çoban öz sözünə əməl eləmir. Burada yazırıq çobanın sözünü tutmaması. Nəticədə nə baş verir? Dağlara ova çıxan ovçular uzaqdan baxanda elə bilirlər ki, bu çoban yox, bir sürü daşdır. Nəticə hissəsində daşa çevrilmiş çoban və sürüsü yazmaq olar. 7. Mətndə fərqləndirilmiş hissədə məcazi mənalı sözləri seçib yazın. Fərqləndirilmiş hissə, baxın, budur. Ancaqla başlayan cümlədir. Ancaq çoban andını əməl etmir. O, kəpəzi aldatdığına sevinərək gülür. Bunu görən kəpəz hirslənir. Baxın, kəpəzin hirslənməsi məcazdır. Kəpəz heç vaxt hirslənə bilməz. Ona görə birə yazıram, hirslənir. Çünki kəpəz hirslənməz. Çobanın sürüsü ilə birlikdə həmin bulağın başında, baxın, bulağın başında. Baş burada məcazdır. Bulağın çünki başı olmaz. Bulağın başı olsa gerək başda gözü ola, burnu ola, qulağı ola. Elə o vaxtında kəpəzin ətəyində, baxın, kəpəzin ətəyi, ətək burada məcazi mənadır. Çünki ətək həqiqi mənada nədir? Ətək həqiqi mənada geyinilən ayağın dizdən aşağı hissəsinə qədər geyinilən bir geyim növüdür. Kəpəz dağın ətəyi də kəpəzin aşağı hissəsi deməkdir və məcazi mənadır. Çıngılların arasında şırıl-şırıl bir bulaq axır. Bulağın başında, yenə baxın, bulağın başı yenə var. Baş sözünü yazmışıq, ikinci dəfə yazmıram. Əlində isə çomağı olan bir çoban və onun sürüsü südaş olub qalıb. Yəni bunları yazsaq kifayət eləyir. 8. Verilmiş cümlədə əsas nitq hissələrindən hansı işlənməmişdir? Ellər gözəli, el isimdir. Gözəl sifətdir, hamı əvəzlikdir. Diqqətlə dinləyib, diqqətlə zərfdir. Dinləmək feildir, xeyli zərfdir. Say yoxdur burada. Xeyli düşünmək feilindən əvvəl gəldiyinə görə say deyil, zərfdir. Deməli, say işlənməyib. 9-cu sual. Sual işarəsinin yerinə şəkilə uyğun gələn sözləri müəyyənləşdirib yazın. Şəkillər görsənmir, amma düzəltmə isim, düzəltmə sifət, düzəltmə vəzlikləri axtarırıq. Yaşıl, yaşıllıq, düzəltmə isim. At, atlı, düzəltmə sifət. Bir, biri, birisi, düzəltmə vəzlik. Məktəb, məktəbli, düzəltmə isim. Alov, alovlu, düzəltmə sifət. Kim, kimsə, düzəltmə vəzlik. Deməli olacaq, düzəltmə isimdə 1AD, 1AD. Sifətdə 2BY, 3CE əvəzlikdə. Cavab A variantı. Hansı cümlədə fərqləndirilmiş sözü həm yəli, həm də adlıq halda olan isim kimi düşünmək olar? Müəllimin tapşırdığı əsəri maraqlı oxuduq. Nəyi? Müəllimin tapşırdığı əsəri burada təsirli haldır. Adlıq və yəli hal kimi düşünülmür. Erməni əsiri ağ bayraqla sərhədi keçdi. Erməninin əsiri burada mənsubiyyətdir. Adlıq hallı sözdür, amma yəli hallı söz kimi düşünmək olmur bunu. Hekayəni bəyənib çap etməyə söz verdilər. Hekayəni burada təsirli haldır. Ümumiyyətlə adlıq və yəli hal kimi düşünülmür. Əsir dediklərini təsdiq etmədi. Buradaəsirin dediklərini təsdiq etmək kimi düşünmək olar. Bir də ki, əsir kim? Əsir. Adlıq halda söz kimi düşünmək olar. Əsir dediklərini. Cavab D variantı. Yəli hal və adlıq hal. Məncə bu əsər tamaşaya qoyulmaq üçün yazılmayıb. Əsər burada adlıq halda olan sözdür. Ona görə Y variantı götürülə bilməz. Cavab D bəndə olacaq. 11. Yalnız bir cümlədə həm qeyri-müəyyən yəli, həm də qeyri-müəyyən təsirli halda işlənən söz yoxdur. Birinci sinifdə oxuyan kiçik bacıma kitabı hədiyyə etdim. Kitabı hədiyyə etdim. Burada qeyri-müəyyən təsirli var, amma qeyri-müəyyən yəli yoxdur. Deməli bu cümlədə həm qeyri-müəyyən yəli, həm qeyri-müəyyən təsirli yoxdur. Çünki ikisindən biri yoxdur. Elə A bəndə uyğun gəlir. Tibb bacısı xəstəyə iynə vurdu. Baxın, tibbin bacısı yəlik, iynəni vurdu təsirlik. İkisi də var.
Sinif rəhbəri şagirdlərə kitab payladı. Sinifin rəhbəri yiyəlik, kitabı payladı təsirlik. Hər ikisi var. Tamaşaçı alqışları qazanmaq üçün aktyorları çox çalışırlar. Aktyorlar çox çalışırlar. Tamaşaçının alqışlarını qazanmaq. Yiyəlik də var, təsirlik də var. Hər ikisi var. O həyat hekayələri yazmağı özünə borc bilirdi. Həyatın hekayələrini yazmaq. Yiyəlik də var, təsirlik də var. Hər ikisi var. Hər ikisi olmayan bənd A variantıdır. Nümunələrin birində söz kökünün sahitini itirən alınma söz təsirli halda işlənmişdir. Baxın, neçə dənə şərti var. Söz kökünün sahitini itirsin, söz alınma olsun və təsirli halda olsun. Fikrim gah dağdadır, gah haranda. Fikir sözü alınma sözdür. Mənim fikrim mənsubiyyətdir, adlı haldadır, təsirli halda deyil. Qədrini ayrılıq çəkənlər bilər. Qədir sözündə i düşüb, alınma sözdür. Qədrini təsirli haldadır. Hər üç şərtə uyğun gəlir. O vətən qoynuna, ana qoyunu qədər əziz bilir. Baxın, qoyun sözü millidir. Bizdən alınmaz istəyir. Ona görə C-ni götürə bilmirəm. D və Y variantlarına da baxaq. Ağlının dediyinə qulaq as. Ağıl alınma sözdür, amma yiyəlik haldadır. Ağlının dediyi təsirlik deyil. Ömrün nə vaxtdır titrəyir qələm. Ömrün nə vaxtdır titrəyir qələm. Burada sənin ömrün, burada mənsubiyyətdir, adlı haldadır. Təsirli halda deyil. Ona görə doğru cavabımız burada olacaq. B variantı. Davam edirik növbəti sualımızdan. 13. Birində xəbərlik şəkilçisi əvəzliyə artırılmışdır. Nə qədər güclüsən, insandır adın. Güclüsən şəxs şəkilçisi birində güclü sifətinə artırılıb, digərində insan isminə əvəzliyə artırılmayıb. Hər kimin elmi var, o insandır. Şəxs şəkilçisi yenə insan isminə artırılıb, əvəzliyə yox. Hamıdan gözəl mənəm. Mən əvəzliyi kimdir? Xəbərli şəkilçisi mən əvəzliyinə artırıldı. Deməli, C bəndi uyğundur. Mənim də qəlbim var, arzularım var. Burada xəbərlər predikativ sözlə ifadə olunub. Mən nə qədər romantikəm. Romantik necə? Sifətə artırılıb. Nə də ki, şair. Yox, mən nə romantikəm, nə də ki, şair. Bu sifət yox, romantik ismidir. Yəni, nəticə olaraq əvəzliyə artırılmayıb, ismi artırılıb. Ona görə Y də olmaz, cavab C variantı. İsim, sifət, say üçün ortaq fikirlərdir. Ad bildirmək, sifət ad bildirmir. Əlamət bildirmək, isim əlamət bildirmir. Əsas nitq səsdir, hər üçü doğrudur. Hər üçü miqdar bildirirmi? Xeyr, isimdən sifət bildirməz. Hər üçü suala cavab verirmi? Bəli. Hər üçü cümlə üzvü olurmu? Bəli. Deməli, 3, 5, 6 hər üçünün ortaq cəhətidir. Xeyli sayının yazılışını müəyyən edin. Xəyal sözündə baxın, birinci X 5 ilə başlayır. E-ni tapaq. Yeni sözündə E ikincidir, ikinci 7 gəlir. Deməli, 7-ni yazmalıyam. Y, xəyaldakı Y 3-dür, 3-ü yazıram. L, xəyaldakı L 4-dür, 4-ü yazıram. I, yenidəki I 9-dur, 9-u yazıram. Deməli, sıra ilə 5, 7, 3, 4, 9 cavab B variantı. Verilmiş sözləri uyğunlaşdırıb cümlələri tamamlayın. Məktəbimizdə dərslər hər gün saat 22-də başlayır. Dərs 22-də başlamaz. 8-də başlayır. Bəli, 3 bura uyğun gəlir. İnsan şəhidi qarşılanmağa çıxmışdı. Minlərlə insan. 4-ü bura yazmaq olar. Almanın bir hissəsini özüm yedim. 2də 1 hissəsini, 5-i bura yazmaq olar. Buraxılış imtahana ciddi hazırlaşır kim? 9-cu olar. 2-ni də bura yazmaq olar. Deməli, A-ya yazıram 3-ü uyğun gəlir. B-yə 4, C-yə 5, D-yə 2. Elə A variantı sıralamaya uyğundur. Verilmiş cümləni tələffüz şəklində yazın. Onlarla uşaq məndən dəftərimi istədi. Tələffüzü yazaq. Onlarla uşaq məndən dəftərimi istədi. İstədi daha doğrusu. İstədi. Bu formada cümlənin tələffüzü yazılacaq. Daha sonra 18. Mətndə boş xanaları doldurun. Əsas nitq hissələrindən biridir. Bu nitq hissəsinə daxil olan sözlər başqa nitq hissələrini əvəz edir. Deməli, əvəzlik əsas nitq hissələrindən biridir. Bu nitq hissəsinə daxil olan sözlər başqa nitq hissələrini əvəz edə bilən sözlərdir. Quruluşca 3 cür olsa da özünə məxsus şəkilçisi yoxdur. Əvəzliyin şəkilçisi yoxdur. Sonra mənaca neçə növ var? Şəxs əvəzliyi, qeyri-müəyyən əvəzliyi, sual əvəzliyi, təyin əvəzliyi və işarə əvəzliyi. Mənaca 5 növ vardır. Bu formada boşluqları özünüz cavablandırarsınız. 19. Elə cümlə yazın ki, o bu əvəzliyindən sonra vergül qoyulsun. Məsələn, o ağıllı
ağıl və hazır cavabdır. Hazır cavabdır. Bu əvəzinə olaraq birini yazaq. Bu uşaqlıq dostumdur. Bu formada özündən sonra gələn virgülləri müəyyənləşdirmək olar. 20. İsim, say və əvəzliyin fərqli xüsusiyyətləri mövzusunda kiçik həcmli mətn yazın. Yazaq. İsim əşyanın adını, sifət əşyanın əlamət və ya əlamət və qısa yazaq. Keyfiyyətini bildirir. Yox, say qaldı. Keyfiyyətini say əşyanın miqdarını və ya sırasını bildirir. Miqdarını və sırasını bildirir. Daha sonra fərqli cəhətlər dediyinə görə ancaq fərqləndirəcəm mən. İsim, kim, nə, hara suallarına, kim, nə, hara suallarını yazmayayım, sonra yazıram. Kim, nə, hara, sifət, necə, nə cür, hansı, say isə, neçə, nə qədər, neçə hissə və s. çoxdur sualı. Suallarına cavab verir. Bu formada kiçik həcmli mətn yaza bilərik onların fərqli xüsusiyyətləri barədə. Növbəti videomuzun sonuna gəlib çatdıq. Kanala abunə olaraq paylaşılan bu videolardan ödənişsiz olaraq faydalana bilərsiniz. Bizə dəstək olmaq istəyirsinizsə videolarımızı bəyənib paylaşmağı unutmayın. Rəy bölməsində də çoxlu rəylər yaza bilərsiniz. Sağ olun, növbəti izahlarda görüşərik.